20-ci əsrdə Xankəndi şəhəri və azərbaycanlı əhalisi çoxlu müsibətlər görüb. Burada yaşayan azərbaycanlılar qətli yetirilib, şəhər sakinləri 3-4 dəfə köçkünlük həyatı yaşayıblar. Şuşaya, Xocalıya, Ağdama, Füzuliyə köçən Xankəndlilər mənfur düşmənin işğalçılıq siyasəti nəticəsində vəqqəti məskunlaşdıqları qonşu rayonlardan Respublikanın digər şəhər və rayonlarına köçkün düşüblər. Xankəndində bir ailə var ki, bu ailə torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə daha çox fərqlənib. Xankəndindən olan Nəsirovlar ailəsindən 8 ailə üzvü 1-ci Qarabağ döyüşlərində iştirak edib. Onlardan 5 nəfəri şəhid olub, 1 nəfəri igidliyə görə medalı ilə təltif edilib. Ailənin bir üzvü isə Xocalı soyqırımı zamanı itkin düşüb. Bu ailənin övladı Xəqani Nəsirov isə 44 günlük vətən müharibəsində döyüşərək şəhidlik zirvəsinə yüksəlib. Biz elə bil ki, Xocalıdan çıxandan sonra indi bilirsiniz, hərə bir söz deyir. Talih qismət də var. Amma biz oradan çıxanda Bakı, Sumqayı doluydu. Getmədik. Getdik Xocalıya. Yəni, sabah qayıdacaq. 10 kilometr arası var Dəvra ilə. Orada yaratdıq, düzəltdik, evlər tikdik. Oradan bu hadisə başladı. Hadisə başlayanda şəhidlərimiz oldu. Əm oğlu, tay oğlu, xal oğlu. Müharibənin ilk günündə erməni işğalçılarının təcavüzünə məruz qalan Xankəndlilər istər 1-ci Qarabağ, istərsə də vətən müharibəsində ölkəmizin ərazi bütövlüyü uğrunda qəhrəmancasına döyüşüblər. 1-ci Qarabağ müharibəsində Xankəndlilərin erməni işğalçılarına qarşı döyüşdə yüzlərlə şəhidi, yaralı və itkini olub. Hətta Azərbaycandan kənarda yaşayan Xankəndlilər də öz rahat yaşayışlarını buraxıb, darda olan yurdun köməyinə gəliblər. Nəsirovlar ailəsinin bir üzvü olan Ramiz kişi də belə vətənpərvər insanlardan olub. Rusiyanın Sankt-Peterburq şəhərindəki evini, işini atıb vətənə qayıdıb. Xankəndində gedib əskəriyə gəlmişəm, 74-də getmişəm Leninqrada, Sankt-Peterburqa. Sankt-Peterburqda yaşamışam 89-da kimi. 89-da mən gəldim müharibəyə. Oradan mən gəldim müharibəyə. Ramiz Nəsirovun qızı Elmira xanım deyir ki, atasının vətən, torpaq sevgisi onları da Qarabağa gətirib. Bütün təhlükələrə baxmayaraq onlar Xocalıda yaşamağa başlayıblar. Ta ki, faciə baş verən günə qədər. 1991-ci ildə biz elə bir Sankt-Peterburq şəhərində yaşayırdıq, oradan adlan olmuşam, atamla anam orada bir-birini tanış olduqlar, ailə quruqlar. 91-ci illərdə biz gəldik Xocalıya, Xankəndi yox idi orada, təkcə Xocalı şəhər qalmışdı. Xankəndi cəmatı yığmışdılar Xocalıya, hamısı orada yaşayırdı, atam da dedi ki, gedim qardaşlarımın yanına, tək buraxmadı, biz gəldik Xocalıya. Bir il yaşamadıq, 92-də faciə düşdü. Hələ ötən əsrin 80-ci illərinin sonlarından başlayaraq ermənilər Xankəndidə təxribatlar törədib. Sonradan özünə burada yuva salan separatçı qondarma rejimin bayrağını şəhərin bir çox yerində asmağa başlayıblar. Sözsüz ki, burada yaşayan azərbaycanlılar baş verənlərə biganə qalmır, təxribatların qarşısını almağa çalışıblar. Hələ o dövrdə gənc bir dəliqanlı olan Nəsirovlar ailəsinin digər bir üzvü Akif öz həmyaşıdları ilə bu təxribatlara tutarlı cavablar verirdilər. Xankəndində doğulmuş və 300 ildir bizim əcdadımız orada yaşayıb. 300 ildən artıq olar, bəlkə ora kimi sahib. Yəni 88-in əvvəllərində erməni Azərbaycanının qeyrətini görüb. Bizdən bir 300 metr aralı gətirdilər besedkada bir bayraq astılar erməni bayrağı. 88-in əvvəllərində. 3 azərbaycanlı Füzuli, Eyvaz, birdən mən gecə durduq, getdik bu bayrağı qopartmaq. Hərəkətimizi ermənilər görəndə duyuq düşdü və yığıldılar.
bir erməni də mənim də boynumdan tutdu, bir də onun da boynu. Məni tutan imkan yaratdı ki, bu erməni məni vursa. Mən də elədim bir qoçaqlıq, onun o əlindən reski çıxdım, bir dənə vurdu. O vurmaq elə vurmaq idi ki, ömrü boyu o erməni onu vurdunayacaq ki, bir belə ermənin içində üç azərbaycanlı əl bıçaqlı ermənini vurdu, çıxdı aradan. Xankəndində yaşayan azərbaycanlılara o dövrdəki ölkə rəhbərliyi tərəfindən heç bir dəstək olmadığına görə onlar şəhəri tərk edib Xocalıya sığınıblar. Orada belə deyim də, artıq o moment yaranmışdı ki, biz çıxa bilmirik. Maşın yox, azərbaycanlılar gəlmir. Bizim olduğumuz yerlə, şəhərdə olduğumuz yerlə Malbəyli kəndi Şuşanın kəndidir. Arası olar 6 kilometr, nə bilim, belə də 5 kilometr, 6 kilometr və mən iki oğlumu, yoldaşımı və atamı götürdüm Xan kəndindən, şəhərdən piyada getdim Malbəyli kəndinə. Və oradan da getdim Şuşaya. Yəni orasını da deyim ki, bizim Bakıya getməyimiz bir üstə gəl bir idi. Çünki Bakıdan çıxan ermənilər hamısı yalvarırdı ki, maşınım, qarajım, evim, içi dolu, gəl sən get ora, mən bura. Biz dedik ki, yox, ora da bizimdir, bura da bizimdir. Azından qisas hissi yarandı bizdə. Xocalıya sığınan Xankəndlilər bu şəhərin müdafiəsində də igidliklə mübarizə aparıb son ana qədər döyüşüblər. Mən Roma deyirlər, ləqəbim idi. Ona görə ki, mən erməni həm də rusca yaxşı bilirdim. Bir də kəşfiyyatçı idim də, keçirdi ora, erməni tuturdu məsəlfində. Yəni biz orada azad özümüzü hiss eləyirdik, o dildə danışırdıq. Yəni aradan çıxa bilirdik, yəni hər şeydə. Ona görə ki, mənlə olanlar da 4-5 nəfər hamısı erməncə bilirdik. Hamımız bilirdik də. Şuşadan 4 dənə postdan, Urusun postundan 4 postdan rəhmətlik İbrahim, Taxtaşalvan İbrahim deyirdilər Şuşada. O bir plamyot aldı. O plamyotla bir 5 atlanı götürdüm. O 4 postdan keçirdim Xocalıya. Və Xocalı cəmaatı ilə, Xocalılarla çiyin-çiyinə gücüm çatanı, əlimdən gələni. Ramiz Nəsirov Xankəndiyə qayıtdıqdan bir müddət sonra Rusiyada yaşayan ailəsi onun arxasınca Xocalıya gəlir. Ramiz Nəsirovun qızı, Rus millətindən olan xanımı və qaynatası Ramizin, onun ailəsinin, vətəninin dar günündə yanında olublar. Hə, orada evim, işim, yəni hər şeyim var idi. Hə, oradan gəldim mən müharibəyə. Birinci gəldim Şuşaya. Şuşada bir ay qalandan sonra Qaybalı kəndi var, post orada idi götürmüşdüm. Hə. Xocalının vəziyyəti pis olanda getdim ora. Hə, getdim ora, orada müharibə elədim. Yoldaşım da. Orada qorxub duruş gəlib dalımca. Xocalı o gecə qiyamət yerinə çevrilmişdi. Yırtıcı düşmən heç kimə, hətta uşaqlara, qadınlara, yaşlı insanlara belə aman vermirdi. Bu dəhşətli gecədə Ramiz kişi, Rus milliyyətindən olan qaynatası Dimitri Butko və həyat yoldaşı Tatyana xanımı da itirib. İki qardaş Ramizlə qaldıq, bunun yoldaşım vurdular yolun qırağında. Əsirlər gələndə dedi, biz elə bildik, dada düşdü bu. Əsirlər gələndə deyir, qayıdırdı, atası var idi, şikast qalmış deyib də, atasına sarı, Rus millətindən idi. Amma bugün ona o qədər dua eləyirik ki, Rus olsa nə olsun, o qayıtmasaydı, biz o qırğının içinə düşürdük. Biz də bilirsiniz, elə duranda öldü, atanıq, vıranıq, nənəsəndə güllər tanımır işkəsi. Ramiz Nəsirovun qızı Elmiranı isə bu faciədən bir təsadüf xilas edib. Biz elə bil, mən amma Xocalıda oxumurdum, çünki Rus sektoru oxuduğuna görə, Xocalıda yox idi Rus sektoru, ancaq Şuşada var idi. İlk Rus sektoru Şuşada olubdu. Həmən orada elə bir təhsil alırdım, 6 bazar gəlirdim Xocalıya. Sonuncu dəfə biz gəldik, qayıda bilmədik, sonra dedilər, ancaq vertolyotla gediş-gəliş var.
Biz bir vertolyotla getdik, gəldik. Sonra Şuşada vertolyotu vurdular. Gediş dayandırdı. Mən qaldım Şuşada, atamla anam qaldı, bir də babam. Qaldı, onu da özümüzlə gətirmişdi Rusiyada. Onlar qaldılar Xocalıda. Bir gündə iki doğmasını faciəli şəkildə itirməsinin ağrısını, acısını Elmira Nəsirova bu gündə yaşayır. O günləri yenidən xatırlamağın Elmira üçün nə qədər ağır olduğunu simasından, gözlərindən görmək olur. Atam döyüşçü olub, əmim döyüşçü olub. Onlar elə cəmaatı çıxardıb, atam anamı tapışırıb əskərinə ki, çıxarda gəl. Babam isə evdə qalmışdı. Bizim evi yandırdılar, anam atasına görə qayıtdı. Qayıdanda atam bil onu da qaytara bilmədilər. Onun mühasirəsi aldılar Krujiniyə. Hə, onu qaytara bilmədilər. Atasına görə elə bir geri qayıdıbdı. Elə bilib ki, nəyisə ona kömək edə biləcək, amma ki, eləyə bilməyib. Həmişə danışanda mənim əllərim anamın əllərinə oxşuyur. Hər dəfə o əllərimə baxanda anam yadıma düşür. Bax, hərdən sən eləsə əllərə ən çox oxşuyur anamın. Hər dəfə o əllərə baxdıqca anam yadıma düşür. Belə. Min bir əziyyətlə, İtkilərlə, yaralı vəziyyətdə Nəsirovlar ailəsi də Xocalıdan çıxmağı bacarıblar. Soyqırımı günü ailənin yaxınlarından Yaşar şəhid olub, Azər isə itkin düşüb. Ailənin qadın fərdləri, uşaqları təhlükəsiz yaşayış yerlərində yerləşdirilib və üç qardaş yenidən savaşa qayıdıblar. İki gün meşədə qaldı, meşədən çıxdıq. Dörddür neçə nəfər gətirdik, amma çox gətirə bilərdik. O meşədə o qədər faciəvi insanlar var idi, gələ bilmirdilər. Gülləliyim biz, ölürük. Da şəpitlə çıxmışlar, Xocalı faciəsi ən güclü oldu. Oradan çıxandan sonra gəldik, Naftalanda Şirvan sanatoriyası, ora yerləşdik. Da bir 100 ailə belə. Oradan biz qayıtdıq orduya, üç qardaş. Üç qardaş qayıtdı orduya, orada da indi siz özünüz danışır, onların qəhrəmanlığı nə qədər oldu? Xocalıda da, Ağdamda da gəldik, batalyon yarandı, Ağdal gördü, bax bu Fərrux deyirlər, Fərrux yüksəkliyi. Fərrux yüksəkliyində olardı palatqaları bir 70-80 metr, gecə ilə getdik, işıqlaşanda posta çatdı. Ondan sonra qrantamyotlar döşəndi palatqanı, darmadağın elədi. İndi içində 20 nəfər öldü, 30 nəfər öldü. Obşim, yaxşı dərs verdik. Avdar Gülahvının üstündə yaxşı dərs verdik. Obşim, müharibət də işləmişik. Ne oldu? Gelirdik, plan qururduk, işimizi görürdük. Qasib bizdə bir şey yaxşı idi ki, bir də qəddarlıq yox idi. O, qulaq kəsmə, baş kəsmə, nə bilim, belə şeylərdə. Biz tuturduq, aparıb. Dəyişirdik də, xeyrxalıq. Mənə orada icazə vermirdilər komandanlar üçün. Üç qardaş sən dur, da bu dəstələrin üstündə burada dur, ehtiyat bir hissə kimi belə. Bu iki qardaşın getməlidir. Getdilər, nə cür qəhrəm. Bax, o Fərrux dağında nə qədər döyüşdülər. O kiçik qardaşın elə oldu ki, bir postu iki nəfərdən saxladılar. Yəni, bilirsiniz, biraz da taktikan olmalı. Qumbara ilə, plamyotla, İki nəfərdən oradan 25 nəfər gəlir. Hamısı susdurdular. Yəni, nə deyim, qəhrəmanlıq elədik, hər cür elədik, borcumuzu yerinə yetirdik. Düzdür, o vaxtda biraz komandan yox idi, hərcimərçilik idi. Amma vəziyyətimiz olubdu. Birinci Qarabağ savaşında şəhid verən, qazi olan, müharibənin ən qaynar nöqtələrində Ön cərgələrdə vuruşan Nəsirov ailəsinin oğulları 44 günlük savaşda da vətənin müdafiəsinə qalxıblar. Xəqani Kamran oğlu Nəsirov da vətən müharibəsində qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə yüksəlib.
Buyurun. Yani bugün benim 70 yaşım tamam olur. Hamı arzulayaram bu yaşı da tamamlasın. Benim 69 yaşım vardı, 68 yaşım vardı. Şehit oğlum elə bir müharibəyə də 2 gün qalmış və belə. Gəldi icazə aldı, tez gəldi, amma demədi müharibə olacaq. Hərbi sirdə olmaz axı bu. Dedi ki, ata, sənə nə alım? Dedim, bala, çox sağ ol, heç nə alma. Onda deyir, gedib gələrəm, sənə yaxşı ad günü keçirərəm. Dedim, Allah qorusun, get. Vətən keşiyində möhkəm dur. Son görüşümüz ayın 24-ü oldu, sentyabrın 24-ü. O bizə heç vaxta bir müharibə barəsində heç nə demədi. Yəni bilirdik, gəlirdi, texnikalar gedirdi, yəni soruşurduq o barədə, yəni hərbi sirri vermədi bu insan bizə. Bir 24-ü günü gəlmişdi, axırıncı dəfə. Atasının ad günü idi, yığıldıq oran, axır görüşümüz oldu. Ondan sonra 25-ci günü bizə zəng elədi ki, 26-cı günü. Yəni çıxın da, yəni sabahda müharibə başlayır. Yəni uşaqları sənə əmanət edirəm, bilirəm ki, sən onların arxasındasan, onlara yaxşı təhsil verəsən. Yəni ona əmin idi, etibar eləyirdi, bilirdi mənə. Getdi, 2 gündən sonra eşitdik, orada-burada bən şəhid olub, inanmadım. Dedim, onlar şey tutmur, telefon tutmur, ora-bura. İndi heç kəs də deyə bilmir ki, da bütün bizim bu 5 rayonun xəstəxanalarını axtarır. Demək, şəhid olub. Şəhid xəbər gələndə düzü biz ona inana bilmədik, qəbul edə bilmədik. Dedilər, yaralıdır. Elə çox adam bilirdi kənddə, çünki bizə demirdilər. Ağır bir xəbərdir, onu hər adama deyə bilmirlər. Bizə yaralı kimi dedilər, ancaq bütün xəstəxanaları axtardıq ki, yaralıdır. Heç bir yerdən xəbər gəlmədi. 27-ci günü şəhid oldu, 28-ci qaldı, bir gün neytralda, 29-ci günü dəfin olundu. Hələ də biz onu qəbul edə bilmirik, onun yoxluğunu. O hər dəqiqə bizim ağlımızdadır, xəyalımızdadır, elə bilirik yanımızdadır. Yəni biz onun yoxluğunu hiss eləmirik. Xədanədən 20 gün sonra qardaşımın şəhidi xəbəri gəldi. Yəni mən bu dəqiqə 2 şəhidin yükünü daşıyıram. Bir-birini həddindən çox istəyirdilər. Xəqani ilk günü şəhid oldu müharibənin. Qardaşıma onu bildirmədik. Hər gün zəng eləyirdi, birinci Xəqani soruşurdu. Xəqani nətərdi, Xəqani nətərdi. Ona demədi onun şəhid xəbərini. Onlar cənnətdə qovuşdular. Biz nəsil də, mənim 4 oğlum vardı, üzr istəyirəm. Mən də dövlət üçün, xalqım üçün, torpaqlarımız üçün qurban verdim. Onunla qürur duyuram.